Axşamınız xeyir dostlar. Bu videomuzda Dövlət İmtahan Mərkəzinin fevral ayının 10-da keçirdiyi sınav imtahanının 20-dən sonraki suallarını izah etməyə çalışacağım. Digər videolarda, əgər baxırsınızsə, 20-yə qədər sualları izah etmişəm. İndi isə 20-ci suala baxaq. Elər Venn diaqramının tələblərini nəzərə alaraq düzgün fikri müəyyən edin. Birinci fikir, bir məclisə varsan, özünü öymə, şeytana bac verib kimsəyə söymə. Qüvvətli olsan da yoxsuldur, öymə, demək ki, zorlayam, qolum yaxşıdır. Xəstə qasıma aid olan bu misralar da aid olan fikirlər birinci dairədə, birinci dairənin etiraz hissəsində öz əksini tapıbdır. Deməli, qoşmanın orta bəndidir birinci fikirdə qeyd olunub. Bəli, qoşmanın orta bəndidir. Biz qoşmanın orta bəndi ya əvvəlinci bəndi ya da sonuncu bəndi olduğunu orada müəyyən edirik ki, qafə quruluşuna baxırıq. Bir də sonuncu bəndə ona görə müəyyən edirik ki, sonuncu bənd möhür bənd adlanır və orada şair öz təxəllüsünü, sənətkar öz təxəllüsünü işlədir. Bu da qoşmanın orta bəndidir. Birinci bəndin qafiyə quruluşu A, B, C, B şəklində qafiyələnir. Və sözlə ifadə eləsək, birinci bənd, birinci, üçüncü misraları sərbəst, ikinci, dördüncü misraları həm qafiyə olur. Növbəti bəndlər isə ilk üç misrası öz aranda qafiyələnir. Dördüncü misra isə birinci bəndin ikinci, dördüncü misraları ilə həm qafiyə olur. Bu qaydanı əsas tutaraq birinci fikir düzdür, qoşmanın orta bəndidir. Nəsətamiz məzmunu daşıyır, bu yanlış fikirdir. İkinci sənətkara aid verilən nümunəni oxuyaq. Bu dünyanı mən təcrübə elədim, namərd körpü salsa onda ad olmaz. Bir mərd ilə ağı yesən şirindir, yüz namərdlə şəkər yesən dad olmaz. Aşıq ələşkərə aid olan bu misralardan Tərənnüm əsasını yazılmışdır 5-ci fikirdə, 2-ci dairənin neytral hissəsində. 5-ci fikri tərənnüm əsasını yazılmışdır. Xeyr, burada tərənnüm bildiyimiz kimi müsbət emosiyalardan yaranır, xoş hisslərdən yaranır. Burada namərd, mərd, yəni olmaz, dad olmaz kimi sözlər işləndiyinə görə burada tərənnümdən istifadə olunmayıbdır. Metafordan istifadə edilmişdir. Bu da yanlışdır. Burada metafor yoxdur. Bildiyimiz kimi metafor köçürmə deməkdir. Bir əşyanın xüsusiyyətini digər bir əşyanın canına köçürmək. Burada elə bir köçürmə hadisəsi baş vermişdir. Hər ikisinin ortaq xüsusiyyətlərini qarşılaşdıraq görək hansı doğrudur. Şifah aqribə nümunəsidir. Bəli, sizə qoşmadım. Qoşma olduğun halda harada müəyyənləşdirik desəz, hecalar nəticəsində bildiyimiz kimi qoşma 11 hecədən ibarətdir. Hər iki nümunəyə baxsaq, bilərik ki, qoşma aid nümunədir. Heca vəzindədir, bu da tamamilə doğrudur. Deməli, 21-ci sualda cavabımız olacaq 1, 3, 4 A variantı. 22-ci sualla diqqət edək. Nümunədə hansı bədii təsvir vasitələri işlənmişdir? Ağı dedi, buz bağlayan lal sular. Bayatlar qara geydi əyninə, cərayirlər qəm götürdü çiyninə. Qarabağın çöllərini qar aldı. Bəxtir Vahabzadə aid olan bu misralarda hansı bədii təsvir vasitələrini işləndiyini müəyyən edək. Birinci ilə birinci misrada biz həm ebtidə, həm də metaforiya rast gələ bilərik. Ağı dedi, buz bağlayan lasular, sular. Hansı sular, lasular burada bədii təyin işlənmişdir. Bildiyimiz kimi, hər təyini ebtid deyə bilmərik. Gərək orada məcazi mənalı söz olsun. Lasularda burada məcazi mənalı işlənibdir. Yəni, məcazi mənalı təyindir, yəni ebtiddir. Ağı dedi, buz bağlayan lansular. Ağı demək, yəni insanı məhsul. İnsan ağı deyə bilər. Lansular necə ağı deyə bilər? Bu alınmır, yəni
məcazi mənalı fikirdir burada. Bu da köçürülmədi, insana aid xas olan xüsusiyyətlər köçürülübdür lal suların üzərinə. Metafor, epitet var, bayətlər qara geydi əyinə, burada da metafor işlənibdir, geyinmək xüsusiyyəti köçürülübdür. Bayətlər, bayətlərin üzərinə, cərəlilər qəm götürdü çiyinlə, burada da götürmək xüsusiyyəti cərəlilərin üzərinə köçürülübdür. Qarabağın çöllərini qar aldı. Başqa bir bədi təsvir vasitəsindən rast gəlmirik. Metafor və epitetdən başqa heç bir təsvir vasitəsinə rast gəlmədik. Ona görə cavabımız olaraq 22-ci sualda D variantı. 23-cü suala diqqət edək. Cəlil Məqsudənin Qurbanəli bəy hekayəsi ilə bağlı doğru fikirləri müəyyən edin. Müəllif Qurbanəli bəyin Qapazlı kəndindən olması ilə vətənin yadelli ağaların Qapazı işğal altında olduğunu işarə edir. Bəli, tamamilə doğrudur. Yazıçı Qurbanəli bəyi oxucuya təqdim edəndə onun kimliyi, nökərlərinə və ailə üzvlərinə olan münasibəti haqqında daha geniş məlumat verir. Bu, belə bir məlumata rast gəlmirik. Müəllif Qurbanəli bəy obrazını yaradarkən satira və yumordan məharətlə istifadə etmişdir. Satiradan istifadə etmişdir, ancaq yumordan istifadə etmədiyinə görə bu fikirdə çəfdir. Qurbanəli bəy naçalnikin və pristavın xoşuna gəlmək üçün hər cür vəziyyətə düşür. Doğrudur, hər cür vəziyyətə düşür. Hətta 5-ci fikirə baxaq. Məclisdə Qurbanəli bəyin sağlığını içəndən sonra bəy onları öz evinə qonaq çağırır. Bu da tamamilə doğrudur. Deməli, burada cavablarımız olacaq. 1, 4, 5. 24-cü suala baxaq. Nümunə ilə bağlı fikirləri, doğru fikirləri müəyyən edin. Vəfa küçəsində ev tut, yəqin bil, vəfa mənzildir, ən yaxşı mənzil. Bu gün yoxdursa da kimsə də vəfa, vəsiyyət edirəm, olma bir vəfa. Doğru fikirləri istəyir. Əfsəli Xəqanın Gənclərin Nəsiyyət əsərindəndir, tamamilə doğrudur. Bir vəfa ların əhatəsində vəfalı olmaya da bilərsən. Xeyr, bu fikir yanlışdır. Elə birinci, bizə verilən nümunə birinci, ikinci misrədə bunun əksini görürük. Ona görə ikinci fikir yanlışdır. Vəfalı olmağın vacibliyi vurğulanır. Bəli, tamamilə doğrudur. Bu gün yoxdursa da kimsə də vəfa. Vəsiyyət edirəm, olma bir vəfa. Burada elə bu fikirlərdə bizə demək istəyir ki, vəfalı olmağın vacibliyi lazımdır. İlk beytdə təkrin bütün növlərinə istifadə olmuşdur. Xeyr, yanlış fikirdir. Bildiyimiz kimi təkrinin iki növ var. Anafora və epifora. Anafora sözlərin, cümlələrin, misraların əvvəlində təkrarlanmasıdır. Yəni sözlər, misraların, cümlələrin əvvəlində təkrarlanır. Epifora isə sonda təkrarlanan sözlərdir. Burada anafora işlənibdir, vəfa küçəsini ev tut, yəqin bil, vəfa mənzildir, ən yaxşı mənzil, vəfa, vəfa sözləri təkrarlanıbdır, ona görə anaforadır, amma epifordan istifadə olmamışdır, ona görə 4-cü variantımız səhvdir. İkinci beytdə yaradılmış bədii təzad fikrin daha təsirli ifadəsinə səbəb olmuşdur ikinci beytdə. İkinci beyt, bu gün yoxdursa da kimsə də vəfa, vəfa burada təzad yaradan sözlərdən birincisidir. Vəsiyyət edirəm, olma bir vəfa. Bir vəfa sözü də təzad yaradan sözlərdən ikincisidir. Deməli, burada 24-cü sualda cavabımız olacaq. 1, 3, 5-ci variantlar. 25-ci suala baxaq. Seyid Əzmi Şivanın Gürş Qıl əsəri ilə bağlı fikirləri müəyyən edin. Müəllif əsərin din xadimlərinə müraciətlə yazmışdır. Xeyr, din xadimlərinə müraciətlə yazılan əsər deyil. Əsər Müxəmməs yanında Əruz vəzinin Rəməl bəhrində yazılmışdır. Bəli, doğrudur. Şair Zahidə xitabən tarı qadağı olmuş alət adlandırmağı böhtan hesab edir. Bəli, üçüncü fikir doğrudur.
Müəllif əsədə musiqini haram, onu dinləmək günah sayan ruhaniləri satır hədəfinə çevirir. Xeyr, Cüşkül əsəri istimamı özü yazmış bir əsərdir, yəni satira əlamətlərinə istifadə olunmamışdır. 5-ci fikirdə musiqiyə yüksək dəyər verən şairə görə müğənni nəfəsini Davudun gözəl səsinə bərabər tutmaq lazımdır. Xeyr, bu fikir də yanlışdır. 25-ci sualda cavabımız olacaq. 1, 4, 5. Yoldaşlar, bu qədər. Videonun həcmi çox tutmasın deyə və siz də rahatlıqla izləyə biləsiniz deyə bəzi dostlarımız da videonu asan yükləyə bilsin deyə videonu burada yekunlaşdırıram və növbəti videoda qaldığımız yerdən davam edəcəyik. Hələlik.